Apartman qiymətinə bina evi sizə təqdim edilən Xırdalanda A-Parkda. Xoş gördük hər bizi dəyərli müştərilər. Bir neçə vaxtdır işdən əlaqədar video çəkilişlər eləmirik. Yenidən işimizi başındayıq. Qanuni iki otaqlı mənzil sizə təqdim edirəm Xırdalanda A-Park yaşayış kompleksində. Ümumi sahəsi 65 kvadratdır və tam əşyalı. Hər bir yaşayan mənzildə qalır. Küç divandır, televizordur, kondisionerdir. Deməli, orta mənzildir. Bu mənzilimiz orta mənzildir. Keçək. Qonaq otağından keçək, digər otaqlardan sizi tanış eləyək. Deməli, giriş hissəsidir. Girişdə kermogranit hissələr istipoldur. Girişdə üzbəüz mənzilimizin geniş şkafı. Girişdə solda. Biraz tez elə, Bəhruz müəllim. Gəl. Deməli, hamam otağını sizi tanış eləyim. Duş kabininə qədər var. Hamısı quraşdırılıb, şəxsi üçün təmir olunub. Dediyim kimi, qanuni iki otaq 65 kvadrat və haçar bizdədir. Günün istənilən vaxtı baxmaq olar. Mətbəxi, qəşəng paltar yanı soyuducusu. Keçək digər yataq otağından sizi tanış eləyim və mənzilimizin yataq otağı, yataq dəstidir, termosudur, şkaflardır. Təbii ki, mənzildə qalır 17 mərtəbəli binanın 4-cü mərtəbəsi və burada da eyvan hissəsi yerləşir. Start qiymət 88 min manatda. Mənzil sahibi şəhərdə beh qoyduğu üçün təcili olaraq satışa çıxartdı və günün istənilən vaxtı dediyim kimi baxmaq olar. Real müştərilərə təbii ki, yerində endirim var. Sağ olun, var olun.